Salam, Hüquq İşığında verilişinin növbəti buraxılışında xoş gördük sizləri. Bu dəfəki verilişimizdə biz Azərbaycanda yol qəzaları və yol qəzalarının səbəblərinə bağlı danışacağıq. Verilişimizin qonağı Avtosfer AS saytının baş redaktoru Elmədli Muradlıdır. Hoş gəlmişsiniz Elmədli müəllim. Təşəkkür edirəm Xalid bəy. Elmədli müəllim, son bir həftədə bir neçə ağır qəza baş verdi. Hansı ki, həmin qəzalarda bir ailənin üzvləri həlak olub. Bərdədə avqustun 18-də baş verən qəzada ata, ana və az yaşlı övladı, sonradan Beyləqanda baş verən qəzada bizim həmkarımız dünyasını dəyişdi və sonuncu qəzada Cəlləbadda ata və oğlu dünyasını dəyişmişdi. Baş verən qəzaların böyük əksəriyyətinin səbəbi sürət həddinin aşılması göstərilir. Eyni zamanda ötən həftə Baş Dövlət Yol Polis İdarəsi bir statistika açıqlayıb. Həmin statistikaya görə 21 gün müddətində Azərbaycanda təxminən 203 min sürücü cərimələnib. Bu o qədər də kiçik rəqəm deyil. Bəli. Bunların səbəbi nə ilə bağlıdır? Niyə bizdə yol hərəkəti qaydalarının pozulması bu qədər geniş vüsət alır? Mən ilk öncə bu mövzuya toxunduğunuza görə sizə təşəkkürümü bildirirəm, amma onu da qeyd etmək istəyirəm ki, o 203 min rəqəm hədəsə ayın 21-nə qədər Bəli. Olan rəqəm idi. Artıq Baş Dövlət Yol Polis İdarəsinin verdiyi açıqlamaya görə avqust ayının 23-24-ü də yenə bu qərb bölgəsində Göygöl, Gədəbəy və bu ətrafda olan digər rayonlarda reydlər keçirilib. Çünki bildiyiniz kimi həmin ərazilər turizm zonalardır, istirahat üçün gedənlər çox olur. Və biz əsas nəyə fikir veririk? Məsələn, bax, həmin 2 gün ərzində də avqustun 23-24-ündə də 22 mindən artıq sürücüyə cərimə yazılıb. Yenə də 2 gün ərzində həmin bölgədən 150-dən artıq sərxoş sürücü aşkarlanıb. Yəni, ən böyük problemlərdən biri budur. Sürücülərin sərxoş vəziyyətdə nəqliyyat vasitəsini idarə etməsi yol hərəkətində mən deyərdim ki, ən böyük təhlükələrdən biridir. Bundan əlavə, sürət həddini aşanların sayı çox olur adətən. Ötmə manevr qaydalarını pozan sürücülərin sayı çox olur. Bax, o 203 min dediyiniz rəqəmlərdə də biz gördük ki, təxminən son 2 günün mən statistikasına baxdım həmin rəqəmlərdə təkcə 2 günə 10 mindən artıq sürücü sürət həddini aşdığına görə cərimə olunubdur. Yəni təbii ki bunu inspektor saxlayıb cərimə yazmır. Onu xüsusi texnik vasitələr, yəni radarlar qeydə alır. İndi deyə bilər yolların əksəriyyəti 10-20 km sürət həddini aşmağa görə 10 manatlıq cərimələrdir, amma bunun içində mən sizə deyim ki, dünən mən bir maşını yoxladım. Tanış adam idi. 840 manatlıq cərimə eləyib təsəvvür edin. Bir sürücü 840 manat. 3 dənəsi 250 manatlıq cərimədir. Sürət həddini 60 və daha artıq sürət aşdığına görə. Tutaq ki, 100 km nəzərdə tutulan yolda bu 170-180 hardasa gedib. Bəlkə də ondan artıq. Yəni deməyim, ondan ibarətdir ki, ən böyük problemimiz sürət və ötmə manevr qaydalarının pozulmasıdır. Bu qəzalar, qeyd elədiyiniz kimi, Bərdədə baş verən qəza biz baxdıq. Orada avtomobilin görüntülərinə mən baxmışam. Mercedes markalı nəqliyyat vasitəsini idarə edən hərbiçi təxminən 200 km/saat sürətlə hərəkət edib. O maşın elə dayanandan sonra o probek necə var, elə də qalıb. Baxmayaraq ki, yol 50-lik yoldur. Bəli, yaşayış məntəqəsi olduğuna görə orada sürət məhdudiyyəti olub. Həm də sərt döngü olub. Qəzanın baş verdiyi ərazi sərt döngü olub. Digər qəzalar barədə, hələ ki detallar barədə ətraflı məlumatım yoxdur, amma çox təəssüfləndirici haldır. Burada bütün qəzalar bizi incidir, bizi narahat edir. Çünki burada istənilən halda ailədə problemlər yaranır, ailə başsız qalır, ailə övladsız qalır. Çox istərdik ki, bu cür qəzalar baş verməsin, amma təəssüfləndirici hal odur ki, yay mövsümü başlayandan bu cür ağır yol qəzalarının sayı artıb. Yəni, biz demirik ki, ümumi yol qəzalarının sayı artıb. Sadəcə, ağır yol qəzalarının sayı artıb. Çünki biz bəzən deyəndə ki, yol qəzalarının sayında artım var, ağır yol qəzalarının sayı artıb. Baş Dövlət Yol Polis İdarəsi incəyir ki, axı qəzalarının ümumi statistikasına baxanda azalma var, doğrudan da azalma müşahidə olunur yol qəza hadisələrinin sayında. Amma ölümlə nəticələnən ağır qəzalardan söhbət gedir. Bax, biz bunu demək istəyirik ki, bu qəzaların ağırlıq dərəcəsi bizi narahat edir. Təsəvvür edin, bir qəzada 3 adamın ölməyi, 2-5 adamın ölməyi nə deməkdir bu? Əlbəttə bizi narahat edir. Az yaşlı uşaq orada həlak olur. Elə Bərdədə həm ər-arvad, həm də bir gün sonra da uşaq, az yaşlı uşaq dünyasını dəyişdi. Söhbət bundan gedir. Bu sürücülərlə necə işləmək lazımdır, necə mübarizə aparmaq lazımdır bu cür hallara qarşı? Onlar artıq biraz
kompleks yanaşma tələb edən məsələlərdir. Elmədi, mən o həmin yolda cəmi bir avtomobil hərəkət edə bilər. Yəni sağ və sol zolaqda bir avtomobil ancaq hərəkət edə bilər. Çünki asfalt həddindən artıq dardır bir avtomobilin sığa biləcəyi. Eyni zamanda sürət həddi qeyd etdiyim kimi 50 qoyulub. Həmin yolda 230 200-lə siz dediyiniz kimi avtomobil sürmək yəni insan o qədər ağlını itirməlidir ki, o səviyyədə avtomobil idarə etsin o sürətlə. İlk öncə belə bir versiya yayıldı ki, həmin avtomobil dövlət yol polisi tərəfindən qovulurmuş, amma sonradan bu təksib olundu. Nə dərəcədə inandırıcı olardı dövlət yol polisi əməkdaşının qovması həmin avtomobili? O informasiyanı biz də yaymışdıq, yəni başqa bir saytə istinadən ki, burada təqib ediblər onun sürücünü. Amma sonradan dövlət yol polisi, elə Bərdə rayon dövlət yol polisi şöbəsindən mən şəxsən özləri oradan baş inspektorla danışdım. Bildirdi ki, bizdə görüntülər var, hüquq mühafizə orqanlarına da təqdim olunub. Baş idarədən də belə bir açıqlama verildi ki, həqiqətən də orada yol polisi əməkdaşı onu təqib eləməyib. Sadəcə üz-üzə gəliblər. Hətta yol polisi maşının üstünə orada da təhlükə yaradıb. Polis maşını çəkilib qırağa və heç ani bir momentdə bir də səs eşidiblər ki, toquşma baş verdi və patrul maşını dönüb gəlib baxıb ki, artıq qəza baş verib, vəziyyət dəhşətli bir mənzərə, ailə 0106 markalı nəqliyyat vasitəsi parça-parça olub içərisində adamlar ölüb, yaralanıb. Amma təqiblə bağlı yenə də bizə də müxtəlif məlumatlar daxil olur ki, onun hansısa bir problemi olub, o sürücünün sürücülük vəsqəsi, sürücülük hüququ olmayıb, hərbiçidir. İndi hər halda biz bilmirik. Bəlkə də hərbiçidir, hərbi tapşırığı yerinə yetirməyə gedirmiş o sürətlə gedib. Bəlkə nəsə bir problemi var imiş. Hər halda bu indi biz bəribaşdan nəsə deyə bilmərik. Amma onu o sağdır, o sürücü o qədər də ağır xəsarət almayıb. İndi yəqin ki, onunla bağlı istintaq orqanları bir açıqlama verəcəklər. Amma istintaq sirri olduğuna görə, hələ ki, həm də o hərbiçi olduğuna görə tam ətraflı məlumat verilmədi. Biz sadəcə qəzanın necə baş verdiyini bir informasiya şəkildə yayabildik. Sizin rəhbərlik etdiyiniz saytda da eyni zamanda sosial şəbəkələrdə mütəmadi olaraq dövlət yol polisi əməkdaşlarına qarşı belə deyək də cəmiyyətdən bir aqressiya biz müşahidə edirik. Yəni istənilən bir qəza baş verəndə insanlar sanki günahı dövlət yol polisi əməkdaşlarında görürlər. Yol hərəkət qaydalarını pozanda və yaxud günahı olmadı polis əməkdaşları belə deyək də o aqressiya ilə üzləşir. Bunun səbəbi nədir? Bizdə mühafizə polisi var, postpatrul xidməti var. Yəni bu insanlara qarşı belə bir aqressiya yox. Dövlət yol polisi əməkdaşlarına qarşı münasibətin bu şəkildə olması cəmiyyətdə sizə nəyin göstəricisidir? Bu doğrudan da bizi də narahat edən bir məsələdir. Yol patrul xidməti əməkdaşları deyək ki, sürücülərlə ünsiyyətdə olur. Onların işi sırf sürücülərlə bağlıdır. Sürücülər də deyək ki, sükan arxasında bizim sürücülərimizin bir 70-80% aqressivdir. Həddindən artıq aqressiya var sürücülərin. Bu da nədən irəli gəlir? Yol hərəkət qaydalarını bilməyən sürücülər yollarımızda çoxdur. Həddindən artıq çoxdur. Siz təsəvvür edin, maşına əyləşib 2 km hərəkət edirsiniz, adamda artıq bir əsəb yaranır. Baxırsan, zolaq üzrə düzgün hərəkət eləmir. Svetoforda qırmızı işıq yanır, görürsünüz, arxadan siqnal verir. Biri, nə bilim, şit musiqilər səsləndirir. Və bütün bunlar hamısı sürücülərdə bir qızıq yaradır. Yəni, ən azından deyək ki, sürətlənmə zolağı yolda hərəkət edərsən, sol zolaq boş olmalıdır da, mən keçib getmək istəyirəm, mən tələsirəm, mən bəlkə xəstəm var. Bir də görürsünüz ki, biri 60-lıq yoldur, düşüb 40 km saat sürətlə, oynaya-oynaya gedir. Bir də görürsünüz, hələ bir əlində şüşədən bir eybəzər şəkildə pəncərədən çıxardır bayraq. Nə bilim, nə fikirləşir, nə düşünür, bu özün harada hiss edir. Bax, bu cür sürücüləri görəndə digərləri də istər-istəməz narahat olur, əsəbləşir, ona siqnal verir, yol istəyir və bu cür gərginlik yaranır. Və bu gərginliyin fonunda da bir də görürsünüz, yol patrul xidməti əməkdaşı saxladı və elə yol patrul xidməti əməkdaşlarının da əksəriyyətində aqressiya var. Bu da nədən irəli gəlir? Onların, mən həmişə demişəm, indi yenə də istəyirəm, bildirəm, iş rejimi çox ağırdır və iş saatı çoxdur. Bugün mən inanmıram ki, hansısa bir yol patrul xidməti əməkdaşı desin ki, mən 8 saat iş rejimindəyim. Bu yoxdur. 8 saat iş rejimində deyək ki, mən inanıram ki, yol patrul xidməti əməkdaşlarının 90% normal xidmət apara bilən insanlardır. 90%. Bəzilərində ola bilər, nəsə çatışmazlıq var,
yaşla əlaqədar və ya da yeni xidmətə gələnlərdir, bəlkə nəyisə bilmirlər. Amma 90% çox normal şəkildə xidmət aparanda hər şeyi də yaxşı bilirlər. Sadəcə 8 saat bunlar normal xidmət apara bilirlər. O 8 saatdan sonra baxırsan ki, onun özündə də aqressiya yaranıb, yorğunluq yaranıb. Sürücü bir söz deyən kimi o da əsəbləşir. Və ya da o sürücüyə nəsə bir müraciət formasını düz qura bilmir, sürücü əsəbləşir. Və görürsüz qarşılıqlı münasibətlər korlanır. Bizim prezident yanında QHT-lərə Dövlət Dəstəyi Şurasının dəstəyi ilə keçirdiyimiz yol hərəkət təhlükəsizliyində ictimai maarifləndirmə adlı layihəmizin də elə kökündə bu durur. Biz rayonlara gedirik, bir neçə rayonda artıq görüşlər keçirmişik dövlət yol polis əməkdaşları ilə. Biz düşündük ki, sürücüləri həmişə dinləyirik, avtosfer saytında da geniş yer ayırmışıq sürücülərə. Amma bir yol polislərini də dinləyək ki, görək bunlar necə işləyir. Sürücülərdən bəlkə bunların da nəsə bir deyiləsi sözü var. Və inanın ki, mən o patrol xidməti əməkdaşlarını dinləyərkən belə səmimi söhbət elədik. Yəni media üçün açıq olmadı. Öz otaqlarında, öz yerlərində onlarla görüşümüz oldu. Və təsəvvür edin, elə insanlarla rastlaşırlar ki, bunlar. Elə bax o bir insanın yol patrol xidməti əməkdaşına elədiyi o hərəkət onun bütün günün, bəlkə elə bütün həftəsini məhv edir bir aqressiv insan obrazı yaradır onda. Məsələn, deyir inspektor var, danışır, deyir mən bir sürücü saxlamışam. Deyir, mən niyə saxlamışsan? Deyirəm ki, qayda pozmuşsunuz, ona görə saxlamışam. Deyir, qayda pozmamışsan. Mənim qayda pozmamışam. Məsələn, mənim arvadıma baxmaq istəyirsən. Maşında mənim arvadıma baxmaq istəyirdin. Mən səndən şikayət edəcəm. Deyir, bu da zabit adam deyir. Belə baxdım ki, yəni insan nə qədər ləyaqətsiz olar ki, 40 manatlıq mən buna protokol tərtib eləməliydim də. Yəni bu qədər belə bir dona girmək ki, 40 manatlıq cərmədən ötürü təsəvvür elə insan öz ailəsini qoyur ortalığa ki, polis bunu qorxsun, deyir, həqiqətən mən qorxdum ki, buradan bura məni şərriyir də, yəni şər atır, böhtan atır, götürər, yazar filan, deyir, sənədlərini qaytardım, yola saldım. Və yaxud da rayonlarımızda yol polisi ilə nə problemlər yaranır? Müşahidə kameraları yoxdur, yol patrol xidmət əməkdaşlarının sayı çox azdır. Məsələn, Şamaxı kimi rayon 100 minə yaxın əhalisi var, 12 nəfər əməkdaş xidmət edir, 100 minlik rayonda, üstəlik turizm bölgəsi. 12 nəfər yol patrol xidməti əməkdaşı xidmət aparır. Göygöldə 12 kimi. Göygöldə 9 nəfər. Nə bu qədər də əhalisi var və turizm bölgəsidir. Bir qaynar bir nöqtədir. Yəni mən belə başa düşürəm ki, xidmətin düzgün təşkili ilə bağlı müəyyən bir addımlar atılmalıdır. Məsələn, bax o cür rayonlarda əməkdaşların sayını artırmaq olar. Bakı şəhərində azaltmaq olar. Bakı şəhərində məsələn Bakı şəhər dövlət yol polis idarəsi də var. Üstəlik, Bakının 12 rayonunun hərəsində özünün dövlət yol polisi şöbəsi var. Yəni, bu nəyə lazımdır ki? Amma gəlin razılaşaq ki, bu bir qədər tənzimlənə bilən məsələdir. Elə yay mövsümünlə əlaqədar bizim özümüzdə. Bakı, Nabran, Qəbələ, Oğuz, İsmail, bu rayonları da Qəbələdə tamam fərqli dövlət yol polisi əməkdaşından rastlaşırsınız. Oğuzda tamam fərqli. Yəni, bir-birinə tam zidd olan formada. Ola bilər ki, o rəhbərliyin, yəni, bilirsiniz, rəhbər şəxsin də iradəsi orada özünü göstərir. Komandirin, rəisin özünün prinsipiallığı, işə yanaşması da özünü göstərir. Mən məsələn Göygöldə tamam fərqli mənzərə gördüm. Xaçmazda bir başqa mənzərəni görmüşəm. Şamaxıda bir başqa mənzərəni görmüşəm. Yəni hər yerdə məsələn bir tip yanaşma var. Məsələn elə rayonlar var ki, görürsən, danışırsan qulaq asırlar. Məsələn bizim dostumuz Ərşad Hüseynov, hüquqşünasdır, ekspertdir. Onun bəzi inspektorlar var ki, saatlarla doymur ki, ondan söhbət eləsinlər. Xaçmazda təsəvvür edin, 2 saat bizi buraxmadılar. Biri sual verir, obrisi sual verir, hamısı öyrənmək istəyir, nəsə problemlərlə bağlı, protokolu necə tərtib edirik, burada nəsə bir boşluq yaranır, həmişə sürücülər narazılıq edir, bunu necə edir. Amma məsəl üçün, başqa bir rayonda, görürsünüz, elə bir saatlik görüş təşkil eləmiş. Elə imkan axtarırlar ki, qaçdınlar da, yəni neyini deyə bu görüşü, gedək işləyək. Nə işləyəcək bilmirsiniz. Amma biz burada bir faydalı bir şey danışırıq. Qanunvericilik dəyişib mart ayından, İnzibati Xətalar Məcəlləsi dəyişilib. Bununla bağlı danışırsan, yeniliklər barədə məlumat verirsən, görürsən eləsi var ki, ya əsni yer, ya yuxuluyor, qulaq asmır. Və bu da istər-istəməz problem yaradır. Biz deyirik ki, əməkdaş artıq bu yolun yolçusudur. Sən yol patrol xidmətində işə düzəlmişsən. Sən ömrün burada keçirdəsən. Bunu öyrənmək lazımdır. Yenilikləri hər gün öyrənmək lazımdır və vətəndaşlarla da ünsiyyətdə nizam-intizamı yaratmaq üçün iş rejiminə mütləq əncam çəkilməlidir. Mən düşünürəm ki, Dövlət Yol Polisi İdarəsi, Daxili İşlər Orqanları rəhbərliyi bununla bağlı bir ölçü götürüləcək. Aqressiyanı, bax, dediyiniz o gərginliyin kökündə iş rejimi ən böyük faktordur. Bundan əlavə cəmiyyətimizdə
bəzi sürücülər, bəzi vətəndaşlar var ki, ümumiyyətlə polisə çox düşmənli münasibət göstərir. Yəni, ola bilər həyatında haradasa bir məhkumlu həyatı yaşayan var, cinayətə meyilli olan adamlar var, ümumiyyətlə sürücülük vəsiqəsi olmadan maşın sürən yüzlərlə, minlərlə vətəndaş var. Yəni, bunların nəsə qanında, canında polisə qarşı bir düşmən münasibəti var. Polislə bağlı sosial şəbəkələrdən də özünüz də görürsün. Yaxşı bir material yayırsan, görürsən, girir altından təhqir yazır. Pis material yazırsan, girir o təhqirin iki qatını yazır. Tənqidi material yazırsan, görürsən, bunu ləzzət edir ki, ah, polisi tənqid elədilər. Amma bilmir ki, bu tənqidin kökündə nə deyənir də? Tənqid nəsə bir faydalı bir işdir. Tənqid edirsənsə, oradan nəsə bir nəticə çıxarıb iş görmək lazım. Amma bilmir də söhbət nədən gedir. Sadəcə görürsünüz, girib belə təhqiramiz ifadələr yazılır. Xüsusən mən axır vaxtlar görürəm, qadın sürücülərdə də, qadınlarda da bu aqressiv münasibət görülür. Hələ ki onu aydınlaşdıra bilməmişəm, onun kökündə nə deyəndir. Əlbəttə, elə bayaqki statistikaya yenidən qayıdaq, orada 21 günlük nəticədə təxminən 4000 sürücülük vəsiqəsi olmayan sürücü aşkarlandığı göstərmələnib. Siz özünüz də vurğuladınız ki, minlərlədir bu cür sürücülərin sayı. Bəlkə sürücülük vəsiqəsinin alınmasındakı o bürokratik əngəllər, o problemlər insanları vəsiqə olmadan avtomobil idarə etməyə sövq edir. Mən çox İstəyərdim bu sürücülük vəsiqəsinin verilməsi ilə bağlı məsələlərə bir daha biz yenidən baxaq. Bax, Milli Məclis səviyyəsində, təhsil verən orqanlar səviyyəsində. Bu xidmətlə, bu sahə ilə bağlı biz hələ də o sovet dövründən qalma mexanizmlə işləyirik. O qədər də ciddi bir dəyişiklik olmayıb. Ciddi dəyişiklik nə olub? İmtihana əvvəl kim nə vaxt istəyirdi, gedirdi, hazırlaşırdı, imtihan verirdi. Dəyişiklik oldu ki, artıq iki dəfədən, hər dəfə gedəndə, bir dəfə gedirsən 20 manat verirsən, sonraki gələndə 10 manat verməlisən. Yəni, də gəlib bizi bezdirmə. Yəni, də gəlib bizi bezdirmə. Təxminən bu deməkdir. 10 manatı verir, mütləq verir. Başqa bir problem də odur, elektron qaydada imtihana yazılmaq məsələsi. Mən bilmirəm, bu sistem işləyir, işləmir. Yəni, sürücü özü fərdi şəkildə hazırlaşsın, elektron qaydada yol polisi ilə yazışsın, orada imtihana yazılsın, vaxt təyin olunsun. Bu sistemdən də hələ ki, bir məlumatım yoxdur. Mənə elə gəlir ki, hələ bu da bir problemdir. Hansı ki, qanunvericiliyin tələbi də o. Amma ümumilikdə insanların sürücülük vəsiqəsi almadan, olmadan nəqliyyat vasitəsi idarə etmək həvəsi elə qədimlərdən var. Yəni, avtomobil meydana gələndən, dədə-babadan da biz eşitmişik ki, adamlar var 40 il, 50 il maşın sürüb, amma heç vaxtı sürücülük vəsiqəsi olmayıb və heç vaxtda qayda heç bunu saxlayan da olmayıb. Yəni, təcrübədə olsa da xırdaparar nəsə bir məsələlər olub, onu da yoluna qoyub. Amma ömrün axırına kimi bu adam vəsiqə olmadan maşın sürüb. Amma hər halda yəqin yaxşı sürüb ki, buna heç vaxtda bir ciddi problem yaranmayıb. Amma indi elə bir dövrdə yaşayırıq, hər şey texnika, texnologiyanın əlindədir. Xüsusi vasitələr var, radarlar var, kameralar var. Yol patrol xidməti əməkdaşlarının əlində bort kompüter var. Yəni, artıq bəhanə eləmək mümkün deyil ki, mənim vəsiqəm var, amma evdə qalıb yoxdursa, artıq bu cərmədir. Sadəcə, burada bir məsələ var ki, qanunvericimizdə bir boşluq var. Məsələn, sürücü vəsiqəsi olmadan nəqliyyat vasitəsini idarə edən sürücü birinci dəfə 100 manat cərmə olunur və qanunda belə göstərilir ki, həmin pozuntuya görə qərar verildiyi gün növbəti bir il ərzində bir də təkrar olunursa, yəni bir il tamam olana qədər bir daha təkrar olunsa həmən əməl 200 manat cərimə olunur. Sonrakı müddətlərdə də heç nə məlum deyil. Sonra da yəqin ki, yenə də 200 manatdan hesablayırlar. İndi bu da fikirləşir ki, ildə bir dəfə tutularam, tutulmaram, nədirsə məsuliyyətdən yayına biləcəm. Bu məsələlər də var. Və bəzi sürücülər də ki, artıq bir variant tapıblar. Gedirlər Gürcüstandan, Rusiyadan saxta vəsiqələr alıb gətirirlər. Artıq mən bu yaxınlarda məlumat aldım ki, Azərbaycanda bəzi sürücülər bundan da istifadə edirlər. Hardasa bir 200-300 dollara bu başa gəlir. Bu cür əməllərlə məşğul olanlar da var. Yəqin ki, indi dövlət yol polisi əməkdaşları bunları aşkarlayanda buna artıq bir inzibati xəta kimi yox, cinayət məsuliyyəti kimi yanaşmalıdır. Çünki qanunvericinin tələbidir saxta sənəd. Bu adam saxta sənəddən istifadə edirsə, bu digər aidiyyət orqanlara təqdim olmalıdır belə sürücülər ki, bunun qarşısı alınsın. Və sürücülük vəsiqələrinin verilməsində zaman-zaman müxtəlif təkliflər səslənib. Asan xidmətin bu işə cəlb olunması məsələsi, tələbə qəbulu üzrə dövlət komissiyasının bu işə cəlb olunması məsələsi
Və düşünürəm ki, bunların ikisinin fonunda nəsə yeni bir model yaratmaq olar. Çünki belə baxırıq, Dövlət Yol Polis İdarəsi təhsil verən orqan deyil. Sürücülük məktəbləri də o səviyyədə deyil. Bugün yəni reallığı danışaq. Bizim sürücülük vəsiqələri var ki, sadəcə belə deyək, atestat satmaqla məşğuldur. Formal olaraq bir papkası var, bir özü. Gedib yoxlayırsan, heç otağı da yoxdur, bilinmir harada oturur. Elə bir müəllimdir, yəni həm direktordur, həm müəllimdir, həm də elə sənət yazandır. Pulu verirsən, atestat satır sənə. Bir aydan sonra gəl götür. Yəni bu cür məktəblərə qarşı ciddi tədbirlər görülməlidir. Belə sürücülərdir ki, gəlirlər. Adi qaydada məsələn şablondan hazırlaşır. Mən Dövlət Yol Polisində qınamıram ki, Dövlət Yol Polisi həmişə asıb kəsmək olmaz ki, bu sürücülər necə vəsiqə alır. Gedir şablon sualları hazırlayır, hazırlaşır, fərdi yaşadır. Gedir imtahandan keçir, amma sürücülük təcrübəsi sıfırdır da. Gedir o birisi imtahanı da, yezda imtahanı deyib də, yəni təcrübə imtahanı. Onu da bir dəfə, iki dəfə, üç dəfə gedir, kəsilir, məhəllə uşağından, dostundan soruşur, öyrənir, maşını dalaqabağa vermək, nə bilim, dönmə işıqları yandırmaq. Bunları da öyrənir, gedir, keçir, vəsiqəni alır, səhərdə görürsünüz, oturdu maşına, çıxdı yola. Axı bunun təcrübəsi yoxdur. Bu mexanizmlər işlənməlidir. Xarici ölkələrin təcrübəsi gətirilməlidir Azərbaycana. Sürücülük vəsiqəsi bu gün verilirsə, 6 ay bir sınaq müddəti qoyulur. Avropa ölkələrində artıq bu metoda keçiblər. 6 ay sınaq müddəti qoyulur. Bu qayda pozuntusu törədirsə, ondan sonra onun vaxtını uzadırlar. 3 il, 5 il, 10 il. Amma bizdə elə evdə institutu hazırlaşan kimi də, institutu hazırlaşdın və yaxud da yol polisindən vəsiqə almağa hazırlaşdın. Getdin, imtahan verdin, düymələri düz bastın, vəssalam, sən sürücüsən. Belə olmuraq. Xüsusən qadınlar, evdə qadınlar var, boş bekardır, oturur evdə kitabı oxuyur, gedir imtahandan keçir, bir də görürsünüz, minib maşına düşüb sol zolağa, yavaş-yavaş gedir də. Siqnal verirsən, bilmir nəyə görə bu nə məsələdir. İşıq yandırıb söndürürsən, bilmir. Sonra da fikirləşirsən ki, baxırsan ki, artıq təcrübəsiz sürücüdür. Qorxursan ki, çaşdırıb eləyərsən, gedər qəza törədər. Məcbursan sən də düşüb bunun dalınca gedəsən. Ya da çıxıb bunu sağdan ötəsən, qayda pozursan. Bax, belə problemlər var. Ona görə də, məsələn, Rusiya artıq o qədər yol qəzalarında onlarda Rusiyada ölənlərin sayı minlərlədir. Dəhşətli rəqəmlər var. Rusiyada deyək ki, günə bəzən görürsünüz 200-300 adam ölür. Böyük bir dövlətdir. Artıq onlar elə bir mexanizm qurublar, sürücülük məktəblərindən birbaşa başladılar. Məsələn, Dağıstanda bugün gedib axtarsanız, sürücülük məktəbi yoxdur. Dağıstanda sürücülük vəsiqəsi almaq üçün gərək gedib Rusiyada yaxşı şəraiti olan, təcrübə imtahanı vermək imkanı olan, sürücünü həqiqətən də yola çıxardıb bir maşın sürməyi öyrədən məktəblərdə gedib qeydiyyatdan keçməlisən. Artıq sürücülük məktəblərinin hamısının kökündən qazdılar və nə qədər cinayətlər, korrupsiyalar meydana çıxdı ki, sürücülük məktəblərinin hamısı formal fəaliyyət göstərmiş. Bakıda da, Azərbaycanda da bu cür məktəblər var. Bunlardan bir ciddi məşğul olan olsa, sürücülər üçün bir müəyyən bir məsuliyyət ortaya qoyulsa ki, sən sürücülük vəsiqəsini bu gün elə imtahan verdim, aldım, burada bir 10 illik fəsad vurdular, sən sürücüsən, belə olmur. Yəni, bax, bu yollardakı qəzaların əksəriyyəti bundan qaynaqlanır. Bu gün qəza törədən sürücülərin gedib, yəni adam bir vaxtı olsa, elə gedib onları bir-bir yoxlasın, bax, görürsən, birinin 2 aylıq sürücülük təcrübəsi var, birinin 3 aylıq sürücülük təcrübəsi var. Soruşursan, bu qayda niyə pozdun, deyir, nə qaydası? Yəqin ki, bunların elektron rejistri aparır və müvafiq qurumlar... Bəli, bunların statistikasını çıxardırlar, yəqin ki, məlumatlar var. Sadəcə cəmiyyət üçün bəziləri açıqlanır, bəziləri açıqlanmır, amma bəlalı problemlər çoxdur bu məsələlərlə bağlı. Mən hesab edirəm ki, sürücülük vəsiqələrinin verilməsində biraz sərtləşdirmək lazımdır. Sürücü, deyək ki, getdi 9 düyməni düz bastı, sonra da çıxdı oldu sürücü. Bu düymə insan həyatını həll eləmir. Bilirsiniz, biz institutu hazırlaşırıq, universiteti oxuyuruq, neçə ayımızı, ilimizi həsr edirik ona, elmi iş araşdırırıq, dissertasiya yazırıq, diplom müdafiə edirik ki, biz gələcəyimizi quracaq. Amma bəla orasındadır ki, biz ömrümüzün axırına kimi sürücü kimi sürücüyük, artıq bu peşəndə yiyələnmişik. Amma məsələn, onu mükəmməl şəkildə yiyələnmək istəmirik, onu biraz başdan sovda eləmək istəyirik. Amma fikirləşmirik ki, məsələn, biz kət təsərrüfatı ilə məşğul olduq da, məsələn, kət təsərrüfatında bir səhv eləyərəm, bir ağac quruyar. Məsəl üçün, bir inəyə yəni səhv vuracam, inə öləcək və yaxud da tibb universitetini qoyuram qurağa, orada artıq bir az güzəş söhbəti olmamalıdır, belə başa düşürəm. Jurnalistikada tutaq ki, məqaləni səhv yaza-yaza, məsələn, müəyyən müddətdən sonra öyrəşəsən.
Amma sürücülük elə bir şeydir ki, kiçik bir səhv sənin həyatına son qoyur. Ona görə buna bir ciddi yanaşma Kısa lazımdır. Şəkildə bir məsələyə də münasibət bildirməyinizi xahiş edirəm. Həmin statistikada göstərilmiş ki, təxminən 9000 sürücü texniki müayinədən keçirməyib avtomobili avqustun 1-dən 21-nə qədər aşkarlanır. İnsanların kifayət qədər maarifləndirmə aparılır. Sizin elə saytınızda, digər mətbuat orqanlarında ki, filan müddətə qədər avtomobillər texniki müayinədən keçməlidir. Burada bəlkə hansısa o deyətə bürokratik əngəllər var ki, insanlar avtomobilləri texniki müayinədən keçirmək istəmir. Çox təəssüflər olsun ki, sürücülərimiz hələ də bu qanunvericilikdəki yeniliklər barədə tam məlumatlı deyillər. Yenə də bizə zəng vurub soruşurlar ki, mənim maşınımın mühərrikin gücü bu qədərdir, bunun texniki baxış qiyməti nə qədərdir? Deyirik ki, məsələn, qanunvericinin tələbinə görə bütün nəqliyyat vasitələrinin texniki müayinəsi, texniki baxışı 20 manatdır, yəni bu standart qiymətdir. Dövlət rüsumu 20 manatdır. Bəli, dövlət rüsumu 20 manatdır. İstəyirsiniz 6-5 motorla ged, istəyirsən 1-3 motorla ged. Hərbi yoxdur. Yəni o qiymət 20 manatdır. Amma burada sığorta şəhadətnaməsi tələb olunur. Avtomobilin saz vəziyyətdə olmağı tələb olunur. Mən çox təəssüf edirəm bugün yollarımızda sınıq salxaq maşınlarımız var. Hansı ki baxırsan ki tökülə-tökülə gedir. Zəhərli qazı buraxır, baxırsınız ki duman çıxır arxasından, tüstü buraxır. Heç qabağı görmək olmur. Və gedib belə maşınlara baxırıq, görürük o da texniki baxışdan keçib. Üstündə texniki baxış bilkası var. Və mən bilmirəm bu texniki baxışdan bu necə keçir. Bu bunun üstün bəziyir aparır, orada keçirdir. Yoxsa formal olaraq bu texniki baxışdan keçir. Hər halda bu bəzi Avropa ölkələrində ümumiyyətlə bu texniki baxışa heç bir əhəmiyyət vermirlər. Amma təzə avtomobillərdən söhbət gedir. Amma köhnə avtomobillərlə bağlı texniki baxışı özəl şirkətlər həyata keçirir. Amma dövlətin həmin şirkətlər üzərində böyük bir ciddi nəzarət mexanizmi var. Məsələn, 2 şirkət, 3 şirkət var bir ölkədə, tutaq ki, texniki baxış keçirir. Sən, məsəl üçün, dostuva saxta bir texniki baxış şəhadətnaməsi verə bilərsən və dövlətin bir marağında ola bilər, yolda inspektor səni saxlaya bilər, baxar ki, sən texniki baxışdan keçmirsən, amma maşından nəsə şübhələnir. Sənin maşını aparıb digər şirkətdə texniki baxışdan keçirdər, nöqsan aşkar olunur. O şirkəti həmin bağlayırlar, dərhal bağlayırlar ki, sən artıq burada, sən artıq burada qanunsuz hərəkətlərə yol vermirsiniz. Bu, texniki saz vəziyyətdə deyil. İndi o fonda biz özümüzə baxanda, o təcrübəni görüb, biz öz təcrübəmizə nəzər salanda baxıb görürük ki, bizdə vəziyyət o qədər də ürək açan deyil. Hər halda mən düşünürəm ki, sürücülər bəlli olan səbəblərdən yayınmağa çalışırlar. Çünki dəfələrlə bizə də deyilib ki, məlumatlar gəlir texniki baxışdan, rüsumdan artıq tələblər irəli sürülür. Və yaxud da süründürməkçilik halları olur. Və bizim sürücülərin də ən böyük bəlası odur ki, texniki baxışı tutaq ki, deyək, 3 ay müddət verilir ki, məsələn, xarici dövlətlərdə istehsal olunan nəqliyyat vasitələri texniki baxışdan keçdir. Bizim cəmaat gözləyir, axırıncı 3 gündə başlayırlar növbəyə durmağa. Bir də görürsünüz, növbənin ucu bucağı olmur və bəziləri ondan ötürü getmək istəmirlər. Amma ümumilikdə, bax, bu sürücülü vəsiqələridir, bax, bu texniki baxışın keçirilməsidir. Bunlarla bir ciddi şəkildə məşğul olmaq lazımdır. Yeniliklər burada olmalıdır. Sürücülərin işini asanlaşdırmaq üçün, müasir tələblərə cavab verən mexanizmlər qurmaq üçün, bax, bu iki sahədə hesab edirəm ki, çox ciddi dəyişikliklər, islahatlar olmalıdır. Təşəkkür edirəm. Çox sağ olun verilişimizə qatıldığınız üçün. Burada hüquq işığında verilişinin növbəti buraxılışı da sona çatdı. Bu dəfəki verilişimizdə biz cəmiyyət üçün böyük problemlərdən olan yol qəzaları və onların səbəblərindən bağlı danışmaq istədik. Görünən odur ki, bugün cəmiyyətimizdə yol polisi əməkdaşları ilə münasibətdə yol hərəkəti haqqında qaydalara əməl olunması ilə bağlı məsələlərdə müəyyən problemlər var. Bunların həlli isə ilk öncə qanunvericiliyə dəyişikliklər edilməsi, qanunu mükəmməl öyrənilməsi və cəmiyyətdə maarifləndirilmənin aparılması ilə bağlıdır. Ümid edək ki, növbəti illərdə biz həm də yol hərəkəti qaydalarını daha yaxşı öyrənərək ən azından öz həyatımızı sığortalamış olacağıq. Sağ olun, növbəti verilişlərdə görüşənədək.